Salam, hər vaxtın xeyir Elvin. Biz təbii ki bugün dönər bazarlarına baş çəkəcəyik. Səbəb isə dönərlərlə bağlı növbəti bir açıqlamanın gəlməsidir. Bəli, açıqlamada bildirilir ki, dönərlər təhlükə mənbəyidir. Bundan öncə də bu barədə bir sıra xəbərlər yayılmışdı, amma bu dəfəki fikir, bu dəfəki iddialar daha ciddidir. Elə bu səbəbdən də biz bazarlarda araşdırma aparacağıq. İddialar var ki, bəli, dönərlər paytaxta gətirilən ölü at və eşək ətlərindən hazırlanır. Bunların nə dərəcədə doğru olub olmaması ilə bağlı bazarlara baş çəkəcəyik. Xəbərimiz olacaq. Daha sonra isə monitoring aparan qurumdan və bu qurumun nümayəndəsi açıqlama verəcək. Bu barədə də axşam efirində diqqətinizə çatdıracaq. Bu saata qədər isə bizdən bu qədər. Elvin.